Naxçıvan Dövlət Universitetində məzun günü keçirilib. Mərasimə ali təhsil ocağının müəllim və tələbə heyəti ilə yanaşı, birinci beynəlxalq tibbi forumun iştirakçıları da qatılıb. Mərasimdə əvvəlcə orkestrin musiqi sədaları altında məzun keçidi təşkil edilib. Naftçıvan Dövlət Universitetinin rektoru Elbrus Isaev bildirib ki, intellektual, bacarıqlı vətənpərvər gənclər yetişdirmək rəhbərlik etdiyi təhsil ocağının ən mühüm hədəfidir. Bu gün məzun olan gənclər tələbəlik illəri ərzində tədrislə yanaşı universitetin ictimai-mədəni həyatında da aktivlik nümayiş etdiriblər. Vurğulanıb ki, universitet həyatında baş verənlər tələbələrin həyatında gözəl xatirə kimi hər zaman yaşayacaq. Elbrus Isaev məzun adını qazanan gəncləri təbrik edib onlara gələcək həyatlarında uğurlar arzulayıb. Beynəlxalq tibbi forumun iştirakçısı İstanbul 7tepə Universitetinin rektoru professor Canan Aykut Bingöl Naxtəxan Dövlət Universitetində olmaqdan, o cümlədən məzun könündə iştirak etməkdən məmnunluğunu ifadə edib. Azərbaycan və Türkiyə arasındakı sarsılmaz dostluq və qardaşlıq əlaqələrindən danışan Canan Aykut Bingöl məzunları təbrik edib, onlara xoş arzularını çatdırıb. Məzunlara təbriklərini çatdıran Naxtəxan Dövlət Universitetinin məzunlarından olan Naxtəxan Muxtar Respublikası Yazıçılar Birliyinin sədri Asim Əliyev qeyd edib ki, "Tarixən hər bir xalq özünün xoşbaxt gələcəyi olan" dərnini ilk növbədə gənc nəsillə bağlayır. Naftalan Dövlət Universiteti də diyarımıza yüksə intellektli və vətənpərvər kənslərin yetişdirilməsində özünə məxsus rol oynayır. Vətən müharibəsi qəhrəmanı, şəhid Faiq Qasımovun övladı Zamin Qasımov məzunlar adından çıxış edərək Naftalan Dövlət Universitetində təhsil almaqdan qürur hissi duyduğunu bildirib. Sonra mərasim tələbələrin hazırladığı konsert proqramı ilə davam edib. Universitetdə təhsil alan xarici tələbələrin də iştirak etdiyi konsert proqramında təqdim olunan müxtəlif musiqi və rəqs nümunələri məzun gününü təl belə həyatına elvida deyən gənclər üçün unudulmaz xatirəyə çevirib. Həmçinin tələbələrin əl işlərindən ibarət sərgi də maraq doğurub. Daha sonra fakültələr üzrə məzunların təbrik sıxışları dinlənilib. Pedaqoji fakültənin tələbələrinin hazırladığı tamaşa iştirakçılar tərəfindən alqışlarla qarşılanıb. Mərasimdə ümumi orta müvəffəqiyyət göstəricilərinə görə fərqlənən məzunlara plaqet və hədiyyələr təqdim olunub. Məzun Səkinə Məmmədzadə məzun kötəyinə xatirə lövhəsini vurub. Sonda məzunların ənənəvi papağ atma mərasimi keçirilib. Məmmədzbaxır Dünyamaliyev, xanım Rəsm Said Akşin Məhərmov xəbərlər